Qərb ölkələrinin yolları Ukraynanın üzünə bağlandı. Amerika Birləşmiş Ştatlarından göndərilən silah yardımları sərhəddən keçə bilmir. Bu və ya digər xəbərlərin təfərrüatı az sonra olacaq. Günün yekun xəbər buraxılışı efirdədir. Anonslardan başlayaq. Azərbaycan-Serbiya münasibətlərinin inkişafında yeni mərhələ, iki ölkənin əməkdaşlığı yeni imkanlar vəd edir. Məhsullar zəmanətli müddətə satılsa da bu bəzilərinə şamil edilmir. Bəs zəmanət verilməyən məhsul xarab çıxarsa müştəri nə etməlidir? Gəncədə toy məclisinə qan düşdü. Baş verən davada 3 nəfər bıçaqlandı. İndi isə təfərrüatı ilə. Azərbaycan Serbiyanın əsl dostudur. Serbiya Prezident Aleksandr Vučićin dəfələrlə dilindən səslənən bu ifadə iki ölkə arasında münasibətlərin əyani göstəricisidir. Əməkdaşlığın dinamikası olduqca yüksəkdir və əlaqələrin artan xətt üzrə irəlilənməsi hər iki ölkənin strateji tərəfdaşlığına nikbin gələcək vəd edir. Elə Prezident İlham Əliyevin Serbiyaya bugünkü səfəri də deyilənləri bir daha təsdiq edir. Prezident İlham Əliyev Serbiya ilə Bolqarıstan arasında ilk qaz interkonnektorunun işə salınması mərasimində iştirak etmək üçün dekabrın 10-da Belqrada səfər edib. Səfərin başlıca məqsədi Azərbaycan qazının Serbiyaya nəqlidir. Nis-Sofia qaz kəməri kimi tanınan bu əhəmiyyətli layihənin məqsədi Serbiya və Qərbi Balkan regionunda qaz təchizatının təhlükəsizliyini artırmaqdır. Məlumata görə Azərbaycan Serbiyanı 2026-cı ilədək hər il 400 milyon kubmetr qazla təmin edəcək. 2027-ci ildən etibarən isə bu göstəricinin 3 dəfə artırılacağı gözlənilir. Serbiya-Bolqarıstan qaz kəməri layihəsi 24 milyon avrodan çox qiymətləndirilir və onun həyata keçirilməsi üçün 109 kilometr yeni boru kəməri inşa olunub. Serbiya-Bolqarıstan qaz interkonnektoru Rusiya qazının alternativinə xidmət edir. Bundan belə Serbiyanın Mədən və Energetika Nazirliyi vurğuluyor ki, Rusiyadan qaz alqı sarkısını dayandırmaq barədə plan yoxdur və imzalanmış razılaşmaya əsasən əməkdaşlıq davam etdiriləcək. Bundan başqa Serbiya, Macaristan, Slovakiya və Avstriyaya edilən qaz tranzitindən də faydalanacaq. Azərbaycan və Serbiya arasındakı əməkdaşlıq müxtəlif sahələri, o cümlədən siyasi, iqtisadi və enerji sahəsini əhatə edir. İki ölkə arasında ənənəvi dostluq münasibətləri 2013-cü ildə imzalanmış dostluq münasibətləri və strateji tərəfdaşlıq haqqında bəyannamə və 2018-ci ildə imzalanmış tərəfdaşlığa dair birgə fəaliyyət planı ilə daha da genişlənib. İki strateji ölkə bir-birinin suverenliyinə və ərazi bütövlüyünə hörmətlə yanaşır. Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya ilə sazişlər imzalayaraq Avropanı bərpa olunan elektrik enerjisi ilə təmin edir. Azərbaycan bugün günəş və külək enerjisi üçün nəhəng potensiala malikdir. Qarşıdakı dövrdə ölkəmiz COP29 kimi əhəmiyyətli qlobal tədbirlərə ev sahibliyi edəcək. Bu konferans iqlim dəyişikliyinə qarşı mübarizədə öz həllini tapmağa yönəlib. Şübhəsiz ki, böyük tədbirlərin təşkilində təcrübəsi olan Azərbaycan, Ümumdünya Expo 2027-nin hazırlanmasında da Serbiyaya böyük köməklik göstərəcək. Davam edirik. Ukrayna hər keçən gün meydanda daha çox tək qalır. Rusiya ilə müharibə başlayanda əksər ölkələrdən böyük dəstək alan rəsmi Kiyevin artıq qonşularından da ümidi kəsilmək üzrədir. Belə ki, okeanın o tayından göndərilən silah-sursat qərb ölkələrinin sərhədi bağlaması səbəbindən ünvana gedib çata bilmir. Artıq 2 aydan çoxdur ki, Ukraynanın Avropadan Polşa, Slovakiya, Sloveniya və Macaristanla sərhədləri getdikcə qapanır. Yalnız məhdud sayda sərnişin qatarı və fərdi avtomobillərin keçidi istisna olmaqla demək olar ki, bütün yükdaşımalar üçün sərhəd bağlanıb. Sərhədi adları qeyd olunan ölkələrin şirkətləri Ukraynalıların üzünə bağlayıblar və hər keçən gün bu məhdudiyyət daha da artır. Hətta ABŞ-dən Ukraynaya göndərilən silah yardımları da son vaxtlar bu sərhədlərdən keçə bilmir. Есть несколько причин того, что перевозчики блокируют. Daşıyıcıların qərbdən Ukrayna şirkətlərinin yükünü bloklamasının bir neçə səbəbi var. Təbii ki, burada rəqabət amili var. Bu, ilk növbədə Polşa daşıyıcılarına aiddir. Onlar üçün Ukrayna şirkətləri Avropa bazarında ciddi rəqabət yaradırlar. Bu səbəbdən də Polşalılar Rusiyanın Ukraynada müharibəyə başlamasından əvvəlki məhdudiyyətlərin tətbiqini istəyirlər. Hərçənd Avropa Komissiyasının bütün qətnamələrində bu yük daşımalarının maneəsiz həyata keçirilməsi barədə qeyd var. Amma əlbəttə ki, burada Kremlin əlinin olduğunu da unutmaq olmaz. Polşadan danışırıqsa, bu addımların arxasında
arkasında anti-Ukrayna mövqeyi nümayiş etdirən ultrasağçı siyasetçiler dayanır. Onlar seçki kampaniyalarında da bu cür şüarlardan istifadə edirdiler. Eyni sözleri Macaristan hakkında da demək olar. Onlar əvvəlcə daşımalara blok koymasa da, sonradan anti-Ukrayna aksiyasına koşuldular. Son günlerde Ukrayna daşıyıcılarının vəziyyətdən çıxış yolu tapdıqlarını görürük. Belə ki, yük maşınları sərhədi dəmir yolu ilə yük vagonlarında keçir. Bu da həmin o bloklayıcı ölkələri çıxılmaz vəziyyətə salır. Что, в принципе, ставит в тупик этих блокировщиков? Год назад, полтора года назад никаких проблем со стороны. Bir il yarım əvvəl Slovakiya, Polşanın bununla bağlı problemi yox idi. Amma təxminən 6 ay bundan qabaq belə problemlər ortaya çıxdı. Əvvəllər avtomobillərin hərəkəti qismən məhdudlaşdırılsa da, bugün artıq onların hərəkəti faktiki olaraq tamamilə məhdudlaşdırılıb. Amma bugün Polşa, Slovakiya hakimiyyəti Ukrayna məhsullarının tranzitinə imkan yarada bilər. Bu məhz siyasi səbəblərə görə mümkün deyil. Polşada, Slovakiyada bu yaxınlarda seçkilər keçirilib. Bundan sonra həmin ölkələr Ukrayna ilə iqtisadi əlaqələri siyasiləşdirməyə başlayıblar. Bugün Ukrayna Avropa İttifaqı ilə birlikdə bu problemi həll etməyə çalışır. Əminəm ki, bu problemlərin həllinə nail olmaq mümkündür. Əsas məsələ odur ki, bu məsələni Avropa İttifaqında spekulyasiya edənlərin məqsədi nədir və onlar bunun əvəzində nə istəyirlər? Bu suala məhz Avropa İttifaqı ölkələri cavab verməlidir. Qeyd edək ki, təkcə Polşa ilə sərhədin məhdudlaşdırılması yüzündən Ukraynanın bu ölkə ilə sərhədlərindən yaranan tıxacın uzunluğu 10 kilometrə çatıb. Tıxacda dünyasını dəyişən Ukraynalı sürücülər də var. Qırmızı körpü sərhəd keçid məntəqəsində uzun növbə yaranıb. Təbii ki, sözgedən vəziyyətdən ən çox əziyyət çəkən gözləmə mövqeyində olan yük avtomobillərinin sürücüləridir. Vəziyyəti yerində öyrənmək üçün əməkdaşlarımız gömrük məntəqəsində olublar. İzləyək. Azərbaycanla Gürcüstan arasındakı qırmızı körpü sərhəd keçid məntəqəsində yük maşınlarının kilometrlərlə növbəsi yaranıb. Yüzlərlə yük maşını artıq günlərdir ki, sərhədi keçmək üçün növbə gözləyir. Bu da sürücülər üçün bir sıra çətinliklər yaradı. Normalde 7 gün en az burada bekleyeceğiz mecbur. İstanbul'dan geliyorum. Yeme içme sorunu var. Arabaların içi soğuk, kış günü. Ərazidəki avtoparklar da günlərdir ki, boşalmır. Sürücülərin dediyinə görə artıq yanacaqları tükənir və daşıdıqları yük xarab olmaq üzrədir. Şimdi yetkililer bu araçlara bir çare bulması lazım. Öncelikle bu frigo araçlar burada yani beklenmesi bütün malların bozulması demektir. İçinde yaş, meyve, sebze var. Burada mazotları bitmiş. Burada 3-5 gün burada yatacak, bu mallar bozulacak. Biz hesabını kime vereceğiz? Yani yetkililere sesleniyor, bize bir öncelik taşısın. Bu meyve sebzenin yerine ulaşmasını istiyoruz. 2 gündür yoldayız. Frigo çalışıyor, mazotumuz kalmadı. Daha ne zaman içeri Azeri'ye gideceğimiz belli değil. Bizim halimiz ne olacak? Havalar soğuk. Ne yapacağım? Ekmeğimiz yok, yemeğimiz kalmadı. Gürcüstanın adiyyatı qurumları hər hansı rəsmi açıqlama verməsə də, növbənin hava şəraiti ilə bağlı yarandığı, eyni zamanda Gürcüstanla Rusiya arasındakı Lars sərhəd keçid məntəqəsində gedən yolda uzun müddətli yaşanan tıxacın da səbəb olduğu güman edilir. Sürücülər Gürcüstandan Rusiyaya Azərbaycandan keçməklə getmək istəyirlər ki, bu da qırmızı körpü sərhəd keçid məntəqəsində ucu bucağı görünməyən növbənin yaranmasına gətirib çıxarıb. Bəzi məhsullar zəmanətli müddətlə satıldığı halda bəzilərinə zəmanət verilmir. Bəs zəmanət verilməyən məhsul xarab çıxarsa, onda müştərinə etməlidir? Əməkdaşımız Ceyhun Piriyev bu suala cavab tapmağa çalışıb, baxaq. Mobil telefonlar əslində 3 aydan 6 aya qədər işlənmişlərdi. Bir aydan 1 ilə qədər də yeni telefonların hamısına zəmanət verilir. Əlini yerə salmasın, suya salmasın. Məsələn, texniki problemlər, qulaqçıqdan məsələn səs gəlmədi, səs getmədi, baterkalara zəmanət verilmir və texniki problemlər olardı. Əsas gövdədə əsas daxilidir. Gövdəyə zəmanət verilmir. Daxili zəmanətdir. Bizdə qızıl zəmanət hazırda yoxdur, bizdə firma zəmanəti var. Telefon verilir bizə, telefon yoxlanılır. Əgər telefonda problem həll olunmursa, telefon dəyişilir, yenisindən əvəz edilir. Qızıl zəmanət nə deyilən şeydir? Qızıl zəmanət deyimdə, məsələn, telefon ekranı qırırsınız, onu 50% müştəri pulunu ödəyir, 50% biz ödəyirik. Onun ekranı dəyişdirilir, qızıl zəmanət ona aiddir. Əksər istehlakçıların məhsul alarkən diqqət yetirdiyi əsas amil onun zəmanətdə olub-olmamasıdır. Hesab edilir ki, məhsula zəmanət verilirsə, deməli keyfiyyətlidir.
Məhsullara verilən zəmanətlə bağlı ən çox şikayətlər mürəkkəb texniki vasitələrdən, o cümlədən mobil telefonlardan olur. Təəssüflər olsun ki, bəzi şirkətlər ümumiyyətlə zəmanət talonu vermir vətəndaşlara, deyir ki, elektron bazada saxlanılır. Hansı ki, istehlakçıların hüquqları müdafiəsi haqqında qanuna görə mürəkkəb texniki vasitələr satanlar istehlakçılara maddi məhsul şəxsi imzası mühürü olan zəmanət talonu verməlidir. Zəmanətlə bağlı məsələlərdə ciddi işlərdən biri budur ki, zəmanət müddətində vətəndaş malda qüsurlar aşkar etdikdə müraciət edir dükana, satıcıya qanun uyğun olaraq və dükansa onu qanunda nəzərdə tutulmayan bir yerə, yəni servisə göndərir. Hansı ki, servis də onların özlərinə məxsusdur. Bir qayda olaraq servis istehlakçını günahkar çıxardır. Bəs qanunvericilik bu barədə nə deyir? İstifadədə olmuş texniki mürəkkəb məişət əşyaları satılan zaman istehlakçıya əmtə çəki ilə yanaşı, həmçinin müvafiq texniki sənədlər və zəmanət talonu verilməlidir. Məhsulun zəmanət öhdəliklərinin qüvvədə olduğu müddət zəmanət müddəti hesab edilir. Zəmanət müddəti alıq-satqı müqaviləsində başqa müddət nəzərdə tutulmayıbsa, əşya nazirə verildiyi andan hesablanır. Zəmanət müddəti zəmanət talonunda malın və ya işin pasportunda göstərilməlidir. Zəmanətli təmir aparılarkən zəmanət müddəti məhsulun təmirdə olduğu müddət qədər uzadılır. Göstərilən müddət istehlakçıların qüsurları aradan qaldırmaq tələbləri irəli sürüldüyü gündən hesablanır. Məhsul dəyişdirildikdə zəmanət müddəti dəyişdirilmə günündə günündən etibarən yenidən hesablanır. Ancaq bir çox hallarda məhsula zəmanət verilmir. Belə olan halda məsələ necə həllini tapır? İqtisadiyyat Nazirliyi yanında antinsar və istehlak bazarına nəzarət dövlət xidməti olaraq bildirir ki, əgər əşya üçün zəmanət müddəti müəyyənləşdirilməyibsə, alıcı malda qüsur aşkar edərsə, malın alıcıya verildiyi gündən 2 il ərzində və ya alqı-satqı müqaviləsi ilə nəzərdə tutulmuş daha uzun müddətdə satıcıya qarşı aşağıda qeyd edilən tələbləri irəli sürə bilər. Malı lazım keyfiyyətli mala dəyişdirməyi, satış qiymətini uyğun məbləğdə azaltmağı, malın qüsurlarının satıcının hesabına aradan qaldırılmasını və ya qüsurları aradan qaldırılması üçün istehlakçının və ya üçüncü şəxslərin çəkdiyi xərclərin əvəzinin ödənilməsini, malın həmin mala uyğun digər modelli mal ilə dəyəri yenidən hesablama şərti ilə əvəz edilməsini, müqavilənin ləğv edilməsini və dəymiş zərərin ödənilməsini, daşınma vasitəsilə və ya postla göndərilən əşyalar üçün bu müddət əşyanın təyinat yerinə çatdırıldığı gündən hesablanır. Qurumdan qeyd edilib ki, əgər alıcı maldakı qüsurların satışərək yarandığını sübuta yetirərsə, buna satıcı cavab deyildi. Bu halda satıcı alıcının tələblərini təmin etməzsə, qanunvericiliyə uyğun olaraq tədbirlər görülür. Alıcılar bununla bağlı İqtisadiyyat Nazirliyi yanında Antiinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə və ya məhkəməyə müraciət edə bilər. Davam edirik. Ceyranbatan qəsəbəsində bədbəxt hadisə yaşanıb. Mənzildə baş verən partlayış nəticəsində bir nəfər xəsarət alıb, hadisənin səbəbləri araşdırılır. Abşeron rayon Ceyranbatan qəsəbəsi Təbrik məhəlləsi ev 1 mənzil 18 ünvanında partlayış baş verib. Hadisəyə ilkin səbəb kimi kombi aparatında qaz sızması göstərilir. Gecə idi, yoldaşım istədi işığı yandırır orada, qazdan partladı. 12-yə biri 10-15 dəqiqə işləmiş, hadisə baş verdi. Partladı, ayna bəndi, biri bəri düşdü, biri o izə düşdü. Mən də oturmuşdum burada, yoldaşım balkonda. İşığı yandırmıram, nəsə götürmək istəyirdi onu. Elə işığı yandıran kimi partladı. Pajar gəldi, fövqəladə, hamısı gəldi. Daha indi nə bilim, o deyə orada da bitimim. Şey, nə deyilər, kombi. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin dövlət yanından mühafizə xidmətinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraitinin qiymətləndirilməsi zamanı 5 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində yerləşən ümumi sahəsi 47 kvadrat metr olan 3 otaqlı mənzilin eyvanında ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla nəticələnməyən partlayışın baş verdiyi müəyyən olunub. Hadisə zamanı eyvanın pəncərə çərçivələri yerindən çıxıb 2 otağın pəncərələri qırılıb. Hadisə nəticəsində mənzilin sahibi 1953-cü il təvəllüdlü Mila İbadova xəsarət alıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb. Hadisə ilə əlaqədar aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Gəncədə toy məclisində qan düşüb. Qonaqlar arasında baş verən dava sonda 3 nəfərin bıçaqlanması ilə nəticələnib. Xəstəxanaya çatdırılan yaralıların vəziyyəti açıqlanıb.
Gəncədə toyda başlayan dava 3 nəfərin bıçaqlanması ilə nəticələnib. Hadisə şəhərin Mahrasabağ adlanan ərazisində yerləşən şadlıq saraylarından birində qeydə alınıb. Bıçaq həsarətləri alan 51 yaşlı Kəpəz Əli Quliyev, 40 yaşlı Akif Rüstəmov və 31 yaşlı Əli Musayev xəstəxanaya yerləşdiriliblər. Xəstə Əli Quliyev Kəpəz 9-u axşam sol qarnın divarının kəsilmiş yaralarına daxil olub, ilkin cərrah işləməsi aparılıbdır. Hal-hazırda xəstənin vəziyyəti kafidir. Akif Rüstəmov vəziyyəti nisbətən yaxşı olduğundan ambulator müalicə üçün evə yazılıb. Digər iki yaralının müalicəsi davam etdirilir. Qeyd edək ki, hadisə ilə bağlı polis tərəfindən araşdırmalara başlanılıb. Belə hörmətli tamaşaçılarımız, bu saatə və bugünə çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımız daim xidmətinizdədir. Özünüzə yaxşı baxın, təkrar görüşənə dək, gecəniz xeyir qalsın.